Ata, Ay can oğul, canım bibəla, şad xəbərim var. De görüm ay bala. Evlənirəm. Həqqi deyirsən bala, qanadlandım az qala. Hə, ay ata, zarafat olar bu boyda. Bəh, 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 süzəcəm, kef eləyəcəm o toyda. Elçi gedək. İş işdən keçib. Niyə? Bu gün səhər qızı qaçırtmışam deyə. Qaçırtmısan? Nə deyim mən sənə? Nə həşir idi, gözləyə bilmirdin, hə? Dilxor oldum, e? Ata, qismətdir da. Düz deyirsən ay bala, adətdir da. Ailə quranlar hərə bir cür qurur. Oğul, qarşımızda çox işlər durur, işlər durur. Mən də baba olacam, şükür Allaha. Nəvəm olacaq. Olmayacaq, var daha. Var nədir ay oğul, nə var? Nəvən da. Hansı nəvəm? Ay ata, sözümə güvən da. Hə. Qızım bir oğlu var. İlişdi ge. Sevirəm axı. Paho, zibilə düşdü ye. Ay ata, başladın yenə dillənməyə. Ay bala, qız tapmadın evlənməyə. Kətdə gör nə qədər subay xanım var. Qonşumuz mamam qızı Gül xanım var. Könül sevən göyçək olar, ay ata. Sən ki mənim başıma gətirdin xata, mən səni sildim həyatımdan. Elə getdim onda. Get, nə bilirsən elə. Dayan görüm, yaşı nədir? 56. Bəs sənin yaşın nədir? 26. Ay bərəkallah, bərəkallah bala, qanadlandım az qala. Gəlin qaynatası ilə tay tuşdu ki, hara tələsirdin bala, nə olmuşdu ki? Olan olub, torba dolubdur. Elə, hansı üzlə çıxım indi mən çölə? Yoxdur sənadda oğlu mindən belə. Biyabır olduq el içində vallah. Ay ata, bəsdir sən Allah. Qaçırtmışam, evlənirəm, vəssalam. El oba var, qonşular var ay balam. Bütün kəndə lo düşəcək hər hala. Yaxşı, qızın atası kimdir? Şirbala. Hansı Şirbala? Milyonçu Şirbala. Həqqi deyirsən bala, cekpotudan Şirbalanın. Hə ata. Qızıl satan Şirbalanın. Hə ata. Şirbalanın qızın qaçırtmısan sən? Hə. Uduşdu bilet çıxartmısan sən? Onun pulunu heç matapıyla kəsməz. Belə qudadan ağlı olan əl üzməz. Düzdür ata. Bir dənəsən, tək səni, nəsli dirildəcəksən, erkəksən, dur gedək. Hara? Toya hazırlaşaq. Bəlkə yaşlı vaxtı biz də varlaşaq. Hə? Hə.